Bakı məktəblərində korrupsiyaya qarşı mübarizənin gücləndirilməsi və şəffaflığın artırılması istiqamətində seminarlar davam edir. Növbəti seminar Yasamal rayonu üzrə ümumi təhsil məktəblərini əhatə edib. Bakı şəhəri üzrə təhsil idarəsi tərəfindən keçirilən seminarların əsas məqsədi Azərbaycan Prezidentinin sərəncamı ilə təsdiq edilmiş açıq hökumətin təşviqinə dair 2016-2018-ci illər üçün Milli Fəaliyyət Planında nəzərdə tutulmuş tədbirlərin icrası çərçivəsində təhsil sahəsində korrupsiyaya qarşı mübarizənin gücləndirilməsi və qarşıda duran məsələlərin müzakirəsindən ibarətdir. Keçirilən tədbirlərdə nəinki mən qeyd etdiyim kimi müvafiq tələblərin nəzərə çatılması, eyni zamanda neqativ hallara qarşı mübarizə sahəsində görülmüş tədbirlərin konkret olaraq nəticələri faktlar əsasında nəzərə çatdırılır və bu tədbirlərin də sırası kifayət qədər genişdir. Bu baxımdan deyə bilərik ki, son illərdə təhsil sahəsində neqativ hallara qarşı mübarizə sahəsində sistemli işlər görülür və aparılan tədbirlərin nəticələr haqqında vaxtaşırı olaraq istimaiyyətə, eyni zamanda təhsil istimaiyyətinə məlumat verilir. Seminarda Bakı şəhəri üzrə təhsil idarəsi tərəfindən göstərilən elektron xidmətlərdən danışılıb, müvafiq mövzular ətrafında müzakirələr aparılıb. Xanım Nağıyeva, Üsal Vidadoğlu, Hümbət Məmmədov, Azərtac.